Salamu alekum əziz izləciləri. Bu gün Yeni Yasamalda satışa çıxmış 5 otaqlı bir mənzilə sizi taqiq eləyəcəm. Mənzilimiz Yeni Yasamalda 77 nömrəli avtobusun son dayanacağında Albalı Uşaq Bağçasının düz yanında yerləşir. 165 kvadrat metr ümumi sahəsidir. Çox geniş, super bir mənzildir. Bütün otaqlarının və mətbəxinin pəncərəsi var. İdeal bir proyektə malikdir. Zəhmət olmasa video keçməzdən öncə kanalımıza abunə olmağı, videonu bəyənməyi unutmayın. Məzilə daxil olanda kimi bizi çox geniş bir hol qarşılayır. Gördüyünüz kimi holun genişliyinə baxın, zəhmət olmasa. Yeri keyfiyyətli parketdir. Damafonu keyfiyyətli liftləri, siqmal liftləri və s. hər bir şey var. Binada qaz, su, işıq, telefon, internet, televizor hər şey daimi 24 saat problemsizdir. Holda 2 dənə dəhliz mebeli var, divara yığılmış və əlavə olaraq bir köşe mebeli, gördünüz kimi. 5 otaqdır, nə az, nə çox, 5 otaq 165 kvadrat metr, 12 mərtəbəli binanın 2-ci mərtəbəsindədir. Başlayaq birinci otaqdan sizə otaqları təqdim edeyim. Bura birinci otağımızdır, gördünüz kimi. Kiçik zal kimi istifadə olunur. Demək olar ki, hər otağının mətbəxə heyvəni var. Heyvanı sizə təqdim edeyim. Heyvana çıxmayacam. Yeni yasamalda bu layihədə belə geniş, bu qədər otaq sayısı olan mənzil demək olar ki, tək düşdü. Keçək digər otaqlarla, sizə tanış eləyim. Ümmi <laughs> sahəsi bir daha qeyd edirəm, 165 kvadratmetrdir. Buranın da gördünüz kimi hamsının pəncərəsi və sairə var. Burdan da eyvana çıxışı var. 3 dənə eyvanı var, geniş eyvanı var. 12 mərtəbəli binanın 2-ci mərtəbəsində yerləşir. Albalı uşaq bağçasının düz yanındadır. Mənzilimizin səhədləri qaydasındadır. Paket sənət hal-hazırda əldədir. Yəni kubçasını istəyənlər asan xidmətdə təhfil verməklə 21 gün ərzində ala bilərlər. Keçə mənzilimizin zalını nəzər salayım. Görürsüz bu hissə mənzilimizin zalıdır. Ozu 30 kvadratdır zalı, ümumi sahəsi. Buranın da çox gözəl pəncərəsi var. Günəş düşən bir mənzildir, gün görən bir mənzildir. Yeni əsamalda infrastruktur olan bir yerdədir. Bütün avtobuslar evimizin düz yanından çıxır. Məktəb, bağça, böyük marketlər, aptek, 24 saatlıq yan aptek, market hər şeyimizin düz yanındadır. Dərzalının Genişliyinə baxın, zəhmət olmasa. Çox geniş bir zalı var. Həttini artıq genişdir. Gəlsəydi digər avtomobillərimizə. Bəli, izləyicilərimiz, zaldan sonra sizə mənzilimizin kiçik salonlu qovşağını təqdim eləmək istəyirəm. Bura kiçik salonlu qovşağıdır. İstip oldu yeri, gördünüz bu döşəməsi istip oldu, bütün aksesuarları var, tam təmirlidir. keçək iriyəni yəni böyük salon və qoşağına. Burada da istilik oldu döşəməsi bütün aksesualları var. Kabində qoyulub. Uşaqlıq da buradır. Stil sistem, kombili radiator olan görürsüz. Super bir mənzildir. Binası da çox keyfiyyətlidir. Binada əzizlərimiz əzillə Yeni Yasamalda infrastruktur olan bir yerdə yerləşir. Məhəllədə istifadə olunub bütün obyektlər mənzilimizin düz yanındadır. Məzlimizin holunu bir daha sizə təqdim edirəm. Parketin vəsarı görürsüz, çox keyfiyyətlidir. 165 kvadratmetrdir, 5 otaqdır bütün pəncərlərinin, mətbəxinin. Bütün otaqlarının, mətbəxinin pəncərəsi var. Keçə məzlimizin mətbəxi ilə də sizə tanış eləyim. Çox geniş bir mətbəxi var, gözəl bir mebeldə yığılıb mətbəx mebeli. Mətbəxdən də yığına çıxışı var. Gördünüz, gördünüz kimi deməyə olar bütün otaqlarınınla eyvana çıxışı var. Çox geniş bir eyvanı var həqiqətən. Kombi sistemi də bura yığılıb. Burdan digər otağımıza da çıxışı var. İndi digər otağı da onda göstərəcəm. Yenə samalda bir daha qeyd edirəm. Albal şahbahçəsinin düz yanı ilə yerləşir. 12 mərtəbəli binanın 2-ci mərtəbəsindədir. 5 otaqdır, 165 kvadratmetrdir. Səhədləri qaydasında da alqısadkə tam hazırdır. keçək digər otağımıza. Burada 4-cü otağımızdır. Sizə təqdim edirəm. Buranda pəncərəsi baxır, yəni pəncərəsi var, yola baxır. Günəşli şəhər, günəş görən bir mənzildir. İşıqlı bir mənzildir. Hal-hazırda pərdələrin hamısı bağlıdır. Vaxt itirmədən qısa olaraq hissə mənzili göstərirəm. Dəhlizin girişini görürsüz. Holun böyüdüyünü göstərdim mən sizə. Həttinin artıq geniş bir mənzil dəziləcilərimiz 165 kvadrat metr. Sonuncu otağımıza da daxil olaq, əziz izləcilərimiz, bura da 5-ci otağımızdır. Burdan da eyvana çıxışı var. Bütün otaqların eyvana çıxışı var. Gördüyünüz kimi otaqların ölçüsü kifayət qədər yetərlidir. Yəni demək olar ki, full əşyalarla doldurub otaqlar yerində dar görsənmir. Əziz izləcilərimiz, mənzilimizin ilkin qiymətinə qeyd etməsizlərəm. Mənzilimizin ilkin qiyməti 179.000 manatdır. Qeyd etdiyim qiymətdən demək olar ki, çox cüzi endirim olacaq. Yəni yüksək endirim üçün zəng eləyənlər zəhmət olmasa narahat eləməsin, çünki yeni yaşamaqalda bu qiymətdə, bu kvadratda, bu qədər otaq sayı, bütün otaqların pəncərəsu olan mənzil demək olar yoxdur. Təcili satıldığı üçün bu qiymətə verilir. Qiymətdən də çox cüzi endirim olunacaq. Belə izləyicilərimiz bir daha qeyd edirəm. Mənzilimiz Yeni Yasamalda, Albal şahbaçasının düz yanında yerləşir. Yaxınlığında məktəb, bağça, iri marketlər, aptek hər bir şərait var. 165 kvadratmetrlidir, 5 otaqdır. Super təmirlidir. 12 mərtəbəli binanın 2-ci mərtəbəsində yerləşir. Mənzilimizin ikinci qiyməti 179.000 manatdır. Məzil haqqında ciddi fikri olanlar zəhmət olmasa qeyd etdiyim nömrələrinə əlaqə saxlasınlar. Bizi izlədiyiniz üçün təşəkkür edirəm.